Bu gün ölkəmizdə müəllimlər günü kimi qeyd olunur. Bu münasibətlə müəllimlərə nə demək istəyirsiniz? Mən Zəngi liseyinin müəllimlərini ürəkdən təbrik edirəm və bunları və bu çətin işdə onlara müvəffəqiyyətlər arzulamaq istəyirəm. Zəngi liseyinin müəllimlərini ürəkdən təbrik edirəm. Onlara xoş arzularımı bildirirəm. Onlar o çətin sənətlərində, mürəkkəb sənət, eyni zamanda çox şərəfli bir sənətində onlara uğurlar arzulayıram. Müəllimləri təbrik edirəm, müəllimlərə can sağlığı. Ölkəmizdə olan bütün müəllimləri təbrik edirəm. Bütün müəllimlərimizi təbrik edirəm. Öz məktəbimizin müəllimlərini də, öz övladımın müəllimlərindən də çox razıyam. Onların simasında bütün müəllimləri təbrik edirəm. Hər kəs öz həyat yolu ilə məktəbin, müəllimin, insanın həyatında nə kimi olduğunu bilir və qiymətləndirməlidir. Mən isə həmişə həyatımda bütün varlığımla, keçdiyim həyat yolu ilə məktəbə borçluyam, müəllimə borçluyam. Ulu öndər Heydər Əliyevin dediyi kimi, hər birimiz həyatımızı müəllimlərə borcluyuq. Bugün məhz müəllimlərin günüdür. Belə bir deyim var, müəllim uşağın məktəbdəki valideynidir. Məhz bu yüzdən müəllimlik müqəddəs peşə hesab olunur. Bu şərəfli və məsuliyyətli peşənin sahiblərindən biri də Zivər xanımdır. O, 9 ildir ki, Zəngi liseyində ibtidai sinif müəllimidir. Zivər xanım müəllimliyin son dərəcə maraqlı peşə olduğunu bildirir. Müəllimlik peşəsi çox çətin, çox məsuliyyətli, çox maraqlı bir peşədir. Bütün müəllim kollegiyalarıma bu peşə bayramı münasibətlə təbrik edirəm, işlərində uğurlar arzulayıram, ən əsası müəllimlərimizə səbir arzulayıram. Laylasısan, könlümdə qalasısan, yaddan çıxmayacaqsan, mənim ilk müəllimim. Mən müəllimimi müəllimlər günü münasibəti ilə təbrik edirəm. Mən Zivər müəllimin sinifində oxuyuram. Yaxşı ki, bu sinifə gəldim. Çox yaxşı dərslər keçir. Mən onu müəllimlər günü münasibəti ilə təbrik edirəm. Müəllimə təbrik edirəm. 5 oktyabr müəllim gününə. Onu həmişə sevirəm. Və həmişə onunla birlikdə oxumaq istəyirəm. Mən müəllimi oktyabrın 5-i müəllimlər günü münasibəti ilə təbrik edirəm. Ona uzun ömür, can sağlığı arzu eləyirəm, 100 yaşasın. Müəllim özünün yox, şagirdlərin uğuruna sevinən bir insandır. Məhz bu yüzdən müəllimlərimizin qədrini bilməliyik. Bayramınız mübarək, əziz müəllimlər. Həmidağa Məcidov, Röya Şahbazi, Şəfiqə Dadaşova, Nurlan Məlikzadə, 2 Sahil TV.